Balakən rayon polis şöbəsi əməkdaşları isə rayon ərazisində narkotik tərkibli bitkilər əkib becərilməsi ilə məşğul olan şəxslərin tutularaq istintaqa təhvil edilməsi istiqamətində növbəti əməliyyat axtarış tədbiri keçiriblər. Tədbir nəticəsində rayonun Mahamalar kənd sakini 55 yaşlı Bəxtiyar Kərimovun yaşadığı evin həyətiyanı sayəsində kultivasiya üsuluyla əkilib, aqrotexniki qaydada qulluq edilən 5 ədəd narkotik tərkibli bitki hesab edilən çətənə bitkisinin kolları aşkarlanaraq götürülüb. Əməliyyatın davamı olaraq Kərimovun yaşadığı evdən qanunsuz saxladığı 16 çaplı qoşəlülə ov tüfəngi götürülüb. Əməliyyat zamanı götürülmüş vəsaitlər maddi sübut kimi istintaqa təhvil verilib. Aparılmış digər əməliyyat zamanı isə 59 yaşlı Nazim Nastakalovun Balakən şəhəri Rüfət Əhmədzadə küçəsində yaşadığı evin həyətiyanı sahəsinin müxtəlif hissələrində 11 ədəd dipçək qablarının içərisində ümumi sayı 18 ədəd olmaqla narkotik tərkibli bitki hesab edilən çətənə bitkisinin kolları aşkarlanaraq götürülüb. Əməliyyatın davamı olaraq yaşadığı evin zirzəmisindən isə şəxsi istehlak üçün nəzərdə tutulan miqdardan xeyli yuxarı çəkidə qurudulmuş marixuana götürülüb və götürülmüş vəsait maddi sübut kimi istintaqa təhvil verilib. Hər iki faktla bağlı Balakən rayon polis şöbəsində araşdırma aparılır.